Salam, hər vaxtınız xeyir, kanalımızın dəyərli izləyiciləri. Mən Seymin Rəfiyev hər birinizi salamlayıram. Bu günləri sizlər üçün sayca 40-cı sınağın izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Bizim e, miq və sertifikasiya imtahanlarına hazırlaşan ibtidai sinif müəllimləri ödənişli dərs qruplarımızdan yararlana bilərlər. Ödənişli dərs qruplarından yararlanmaq istəyən 051 644 31 54 nömrəsinə yazaraq dərslər haqqında geniş məlumat əldə edə bilərsiniz. İndi keçək suallarımıza. Demək, birinci sualda bizə deyir ki, rəqəmləri müxtəlif 4 müxtəlif iki rəqəmli ədədin ədədi ortası 23-dür. Və ədədlərin ən böyüyünün rəqəmləri cəmini tapın. 4 müxtəlif ədəd deyirsə, yazıram bura A, B, C, D dörd müxtəlif. Və dörd müxtəlif üç rəqəmli ədədin ədədi ortası 23düsə, 23-ü biz vuracağıq 4-ə. 23-ü 4-ə vuranda olacaq Demə 4 vurulsun 23. 92. İndi baxaq. Rəqəmləri müxtəlifdür iki e, rəqəmlərdən demə söhbət gedir. İki rəqəmlərdən söhbət gedirsə 4-ü vurduq 23-ə oldu 92. Birincisinin 10 götürürəm. Rəqəmlər də müxtəlifdir. Həm də ədədlər özləri müxtəlif olsun. 12 13. Növbəsinin x götürürəm. Və 92-dən 10-u çıxırıq, 12-ni çıxırıq, 13-ü çıxırıq. Yerdə qalır burada 57. Demə, bizim tapacağımız ədəd 57-dir. Amma deyək ki, ən böyüyünün rəqəmləri cəmini tapın. Burda ən böyüyü 57-dir. Elə 5-in üstünə də gəlirik 7-ni. 12. Cavabımız oldu 12. C variantı. Növbəti sualımız ikinci sualdır. 60 metrlik torpaçdan 4 ədəd 7 metrlik parça kəsib ayırdılar. Sonra qalan parçanı 4 metrlik parçalara böltdülər. Parça neçə yerdən kəsildi? Birincisi 4 ədəd 7 metrlik kəsilibsə 4u vururam 7-yə 28. 28 metrə kəsilib 60-dan çıxıram 28-i qalır 32. Yerdə qalanı da 4 metrli parçalara böldürsə 32-ni biz bölərik 4-ə düşəcək 8 dəfə. 8 hissədir də, amma bizə kəsimlər lazımdır. Olacaq 7 kəsim. Əvvəldə 4 ədəd kəsmişdik. 7 + 4 11 cavabımız oldu B variantı. Sonra keçəy növbəti suala. 3-cü sual. Bizə deyir ki, düzbucağın daxilinə, e, daxilinə radiusu 3 sm olan 3 çevrə çəkilmişdir. Düzbucağın perimetrini tapın. 1 çevrə, 2 çevrə, 3 çevrə çəkilib. Və bunun radiusu 3 sm-dirsə, burdan da 3 sm-dir, burdan da 3 sm-dir. Burdan bura bir dənəsi oldu diametr 6, burada da 6 olacaq, burada da 6 olacaq. Və normalda bunun eni oldu 6 sm, uzunluğu isə 36 18 sm. İndi bizdən nəyi soruşur? Deyir ki, perimetrin tapın. P bərabərdir P bərabərdir a + b vurulsun 2. Çüstrüklə tapmalıyıq. O zaman 6-nın üstünə 18 gələcək, vuracağıq 2-yə. Şey, bu da eləyəcək 48 sm. Demə bu düzbucağın perimetri oldu neçə? 48 sm. Cavabımız C variantı. Keçirik növbəti sualımıza, 4-cü suala. 1-i 114 digəri bundan 3 dəfə kiçik olan ədədin hasilini yüzlüklərə qədər yuvarlaqlaşdırsan nəticə alınar? Biri deyir, ədədlərdən biri 114, digəri bundan 3 dəfə kiçikdir. 114-dən 3 dəfə kiçik bölsək 38 olacaq və bunun hasili 4000 4 4832 olacaq 4332. Və bunu yuvarlaqlaşdırsaq, yüzlüklərə qədər, təxminik onluq 100-lük. Q 4300 olacaq. Cavabımız C variantı. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualda bizə deyir ki, kater iki körpü arasındakı məsafəni Axın ilə 4 saata, axına qarşı 5 saata gedir. Çayın axma sürəti 4 kilometr/saat olarsa, 2 körpü arasındakı məsafəni tapın. Biz burada katerin sürətini bilmirik, xdır. Çayın sürətini amma bilirik, 4 kilometrdir. Həcərçi axın ilə gedirsə, o zaman x + 4 vurulsu neçə saat? E, 4 saat. Axın ilə 4 saat gedib. Axına əksinə isə K-terin sürəti ilə çayın sürətini çıxırıq və 5-ə vururuq. E, Burdan taparıq. 4x + 16 = 5x - 20. 5x-nə 4x çıxırsan x qalır. X e, 16-nə də 20-ni toplayanda 36. K-terin sürətini tapdıq 36. İndi iki körpə arasındakı məsafəni tapmaq üçün Biz K-nin sürətinin üzərinə çayın sürətini gələrik və vurarıq 4-ə. 36 üstə 4, 40-ı da 4-ə vuran da 160. Deməli, iki körpü arasındakı məsafə nə qədərmiş? 160 kilometrmiş. Növbəti sualımız 6-cı sualdır. 6-cı sualda bizə deyir ki, döşəməyə bütün divarlardan 2 metr məsafə saxlamaqla xalı sərlidir. Xalının uzunluğu 6 metr, eni isə 5 metrdir. Otağın sahəsini tapın. Xalı, yəni xalça deməkdir. Hər tərəfdən 2 metr saxlamaqla 2 metr burdan saxlayarıq, 2 burdan, 2 burdan, 2 də burda. Düzbucaqlı formasındadır. Və xalının uzunluğu 6 metr En isə 5 metrdir. Biz bu uzunluğun üstünə, yəni 6-nın üstünə burdan 2-ləri gələcək. Olacaq 10. En isə yenə də 2-ləri gələcək. 5 + gəl 2 + 2. Oldu 9. İndi otağın sahəsini bizdən soruşur. 10 vurulsun 9. Olacaq 90 metr kvadrat. Cavabımız C variantı. Növbəti sualımız 7-ci sualdır. 7-ci sual bizə deyir ki 1996-cı il yanvar ayının 14-ü həftənin bazar gününə təsadüf edirsə, həmin ilin iyun ayının 18-i həftənin hansı günü olar? Demək, yanvar 1996-cı ilib Yanvar ayından 14 gün gedirbsə, yerdə qalıb yanvardan 17 gün. Fevral ayı 1996-cı il 4-ə bölündüyünə görə fevral ayı 29 gün olur. Mart ayına götürürük 31 gün. Apreldən götürürük 30 gün. Sonra may ayından götürürük, may ayından 31 gün, may ayından 31 gün. İyun ayının 18 gün. İyundan 18 iyun. Toplasaq olacaq 156 gün. 156-nı bölürük 7-yə. 22 dəfə düşür, qalıq qalır 2 gün. Əgər ki bazar gününə düşürdsə, biz yanvardan iyun ayına getmişik, bazar gününün üstünə gəlir iki günü. Bazar üzərinəcəl 2 gün. Bu da eləyəcək Çərşənbə axşamı. Çərşənbə axşamı cavabımız A variantı. Növbəti sualımız 8-ci sualdır. 8-ci sualda deyir ki, 7 rəqəmli ədəddə A rəqəminin mərtəbə vahidi və mərtəbə qiymətinin cəmi 8000-dir. A hansı rəqəmdir? təşkilc onluq yüzlük minlik minlikdəsə mərtəbə vahidin deyirsəm mərtəbə vahidi mindir 8000-dən çıxırıq mini qalır 7000 7000 7000-də əgər ki biz bunun mərtəbə qiymətini tapıb tapıb vururuqsa minə o zaman 7000-i bölürük minə olacaq 7. Demək, A-nın yerində 7 rəqəmi olacaq. Çünki mərtəbə vahidi mindir, mərtəbə qiyməti isə 7000-dir. Keçirək növbəti sualımıza. 9-cu sualdır. Deyir, ABC natural ədədləri üçün 4A 6B 7C = 71 olarsa, A-nın ən böyük qiymətini hesablayın. 4A + 6b + 7c = 71. İndi biz burda a-nı saxlayarıq. b-yə ən kiçik natural ədədlər verərik. b-nin c-yə. Məsələn c-yə 1 verəram. b-yə də 2 verəram. Olarcək 4a + 12 üzərinə gəl 7 = 71. 4a bərabər olacaq Çünki 4 e, a ən böyük rəqəm tapmalıyıq biz. 71-dən 19-u çıxacağıq, qalacaq 52. Yəni 12 ilə 7-ni toplamışdıq. A da bərabərdir 13. Demək, A-nın ən böyük qiyməti ola bilər, neçə? 13. Cavabımız D variantı. Keçiririk növbəti sualımıza. 10-cu sual. 10-cu sualda bizə deyir ki, düzbucaqlı formalı otağın ölçüləri 4 metr və 6 metrdir. Kafelin ölçüləri 15 santimetr və 80 santimetrdir. Tam otağı döşəmək üçün nə qədər kafel lazımdır? Birincisi 4 metri çeviririk santimetrə. Olur 400. 6 metri çeviririk santimetrə, olur 600. 15-i vurarıq 80-ə və burdan utan sahəsini tapmaq üçün 400-ü vururuq 600-a. Gəlirik 15 vurulsun 80-ə. Bu da olacaq, ixtisar gedəcək, qalacaq 200. Demə bizə neçə dənə kafe lazımdır olacaq? 200 dənə. Cavabımız B variantı. Növbəti sualımız 11-ci sualdır. 11-ci sual iş məsələsinə aid olan bir sualdır. Deyir ki 4 şagird 4 kitabı 4 saatda oxuyur. 18 kitabı 6 saatda neçə şagird də oxuya bilər? Demək, işçi, zaman, bir də iş var. 4 şagird 4 saatda 4 kitab oxuyur. 18 kitabı 6 saatda x şagird də oxuyacaq süsl çarpaz. Demək 4 * 4 * 18 = x * 6 * 4. Bu 4-ünə, bu 4 ixtisar gedəcək. 18-lə 6 ixtisar gedər 3 qalacaq. 4 üçün 12. Demək bizə neçə şagird lazımdı? 12 şagird. Cavabımız D variantı. Növbəti sualımız 12-ci sualdır. 12-ci sualda 8 m³ -sın 10 desimetr kub - 5000 santimetr kub litrlə ifadə edin. Biz e, deməli 8 metr kubdan litrə gediriksə, demək 3 dənə sıfır əlavə etməliyik. 8-in yanına 1, 2, 3 dənə. 8000 litr oldu bu. 10 desimetr elə desimetr kub bilirik ki, desimetr kub litrə bərabərdir. Onu çıxarıq burdan. 5 e, 500 sm kubu litr eləmək üçün 3 üç dənə sıfır silir. Olur 5 metr. 5 litr. Və indi bunları çıxsaq olacaq 7985 litr. Cavabımız B variantı. Növbəti sualımız 13-cü sualdır. Bu da çevrilmələrə aid olan bir sualdır. 4 hektar 4a - 40ar r - 454 4 hektarımız 1 hektarımız 10000 metr kvadrat olduğuna görə 4 hektarımız 40000 metr kvadrat olacaq. Oldu 40000 metr kvadrat. Ardan da metrə gediriksə 100-ə vururuq. Demə 40-un yanında 2 dənə sıfır atacaq. 40-ın yanına 2-dən 0 atdıq. Oldu 4000. 454 metrdə elə qalacaq yerində 454. Çıxsaq bunu 6 4 5 bu da olacaq 35. Demək 35546. Cavabımız C variantı. Növbəti sualımız 14-cü sualdır. 14-cü sualda bizə deyir ki, natural ədədləri 1-dən başlayaraq artıcılıqla yazsaq, 4 rəqəminin 11-ci dəfə hansı ədəddə istifadə edərik? Demək burada 1-dən başlayırıq yazmağa. 1-dən başlayıb yazırıqsa 4, 14, 24, 34 40 41 42 43 44 44 45. İndi baxaq. 1 2 3 4 5 6 7 8 9 10 11. 11-ci dəfə 45 ədədini yaza bilərik. Cavabımız C variantı. Sonra keçirik 15-ci suala. 15-ci sual yaş məsələsinə aid olan bir sualdır. Demə yaş məsələsində bizə nə deyir? Deyir ki, 1998-ci ildə 2x+6 2022-ci ildə 8x yaşında olan Əli neçənci ildə anadan olmuşdur? Baxırıq bura. 2022-dən çıxırsan 1998-i. Qalır 24 il. Sonra 2022-ci ildə 8x-də idisə, 8x-dan çıxırsan 2x+6-nı. Fərqini tapıb bərabər eləyirik 24-ə. Burdan olacaq 6x-6 = 24. 6x = 30, x də bərabərdir 5. x-i tapdıq 5, aparıb 8x-in yerində yazarıq. Yəni 8-i vurarıq 5-ə, olacaq 40. İndi baxaq, 1998-ci ildən 2002-ci ildən çıxarıq. Çünki 8x-a vurduq. 2000 22-ci ildən çıxırıq 40 ili. Bu da olacaq 1982-ci il, 1982-ci ildə anadan olub. Cavabımız E variantı. Növbəti sualımız 16-cı sualdır. 16-cı sual bizə deyir ki, Leyla 7 addım irəli, 4 addım geri getməklə cəmi 76 addım atmışdır. Leyla ilk durduğu yerdən neçə addım irəli düşmüşdür. 7 addım irəli gedir, 4 də geri gəlirsə, cəmi o gedir 11 addım. 7-dən də çıxırsan 4-ü, qazanç qalır 3 addım. Yəni ilk durduğu yerdən 3 addımdı. Baxaq. 76-nı bölərik 11-ə. 6 dəfə düşür, qalıq 10 qalır. Və burdan 6-nı vurarıq 3-ə, 18. B-nın qalığı yazaram 1 6 2 3 4 5 6 7-sini irəli getdim. 8 9 10. Bunlar silir, qalır 1 2 3 4 atdım. 18 üstəgəl 4. 22 atdım. Cavabımız B variantı. Növbəti sualımız 17-ci sualdır. 3 4 5 6 7 3 4 5 6 7 Bu ardıcıllıqla 3 min rəqəmli dəyər sırada 1477-ci yerdə hansı rəqəm olacaq? Yəni təkrarlanmamız belədir: 3 4 5 6 7 1 2 3 4 5 dənə. 5 dənəsi 5 dənəsi 5-dən də bir təkrarlanır. Demək 3000-dən 3000-dən. Bu 3000 bizim işimizə yaramayacaq. Əsas 1477-dir. E, 1477-ni bölürük 5-ə. Qalıq e, qalıq qalmırsa sonuncu rəqəmi götürürük. Yox, qalırsa, burada qalıq qalır 2. Əsas qalıq vacibdir. İndi baxaq, ikinci yerdə hansı rəqəm qalır? 4 rəqəmidir. Deməli, bizim cavabımız olacaq 4. B variantı. Növbəti sualımız 18-ci sualdır. Deyər iki şəhər arasındakı məsafə 960 kilometrdir. Yəni, sürətləri eyni olan iki avtomobil qarşı-qarşıya 12 saatda getməlidir. Avtomobillər 4 saatdan getdikdən sonra yolda 3 saat ləngidilər. Avtomobillər vaxtında çatmaq üçün sürətlərini neçə kilometr/saat artırmalıdılar? Demək, 960 kilometri 12 saata getməlidilər. Sürətləri də eynidir. 960 bölürük 12-yə, düşür 80. Demə bu bunlar 80 ikisi bir yerdə 80dusa, hər birinin sürəti 80-i bölərik 2. Avtomobillə eynidir avtomobillərin sürətləri 40 və 40 kilometrlərlə hərəkət edirlər. Bizə deyir ki 4 saat getdikdən sonra, yəni 80-i vururam 4-ə, 320 kilometr gediblər. 960-dan çıxıram 320-ni. Yerdə qalır 640 kilometr. İndi baxaq, 640 kilometri 12 saata çatmalıdılar. Bundan 4-ün getmişdilər. 3 saatda lənciddilər. Yerdə qaldı 5 saat. Həmin bu 640-ı 5 saata getməlidirlər. 640 bölünsün 5-ə. Bu da eləcə 128 kilometr. Bu sürətlə getməlidirlər. 128-i bölərik 2-yə. Çünki Avtomobillərin sürətləri eynidir, hər birinin oldu 64. Əvvəl 40 idi, indi olub 64. 64-dən də 40-ı çıxsaq 24 kilometr/saat sürət artırmalıdır. Cavabımız olacaq C variantı. Növbət sualımız 19-cu sualdır. Demə 19-cu sualda bizə deyir: torbada 9 sarı, 15 ağ, 7 yaşıl top var. Torbaya baxmadan ən az neçə top çıxarmaq lazımdır ki, hər rəngdən ən azı 2 dənə çıxarılmış olsun. Biz e, burada 9 sarı var, 15 ağ var, 7 yaşıl var. Burada çoxları çıxardarıq üstünə də 2 gələri cavabımız çıxmış olur. 9 üstə gəl 15 üstə gəl 2. 26. Demə 26 top çıxardığından sonra şərti biz tamamlamış olacağıq. Cavabımız E variantı. Növbəti sualımız 20-ci sualdır. Deyər bir qabın 7-də 4 hissəsi su ilə doludur. Qabın 48 litr su töksələr, 12 litr qabdan daşıb töksülər. Qabın su tutumu neçə litrdir? 7də 4-ü doludur. Üzərinə 48 litr gəlsə, tam dolmadan 12 litr aşıb dağlar. İndi baxaq. Bunun yerinə biz 7də 7 yazarıq. Çıxılsın 7də 4 bərabərdir 48-dən 12 çıxanda 36. Olacaq 7də 3 hissəsi 36 olan ədədi tapaq. Yəni x = 36 * 7 03 X-ımız da bərabər olacaq. 36 ilə 3 ixtisar gedəcək. 12-ni də 7-yə vuranda 84 L. Deməli, cavabımız olacaq D variantı. 84 L.